Bir düz xətt boyunca eyni istiqamətdə hərəkət edən iki cismin sürətinin modulunun zamandan asılı qrafiki verilmişdir. Başlanğıc zaman anında cisimlər arasındakı məsafə 40 metr olarsa, 5-ci saniyənin sonunda onlar arasındakı məsafəni hesablayaq. Sürət zaman qrafikinə əsasən cisimlərin yer dəyişməsinin x oxu üzrə proyeksiyasını və yaxud da yer dəyişmənin modulunu hesablayaq. Birinci cismin yer dəyişməsinin modulu olacaq S1 bərabər olacaq. Qrafikdə qalan fiqurun sahəsi. Baxılan halda bu fiqur trapeziyadır. Onda sahə bərabər olacaq. Oturacaqlar cəminin yarısı ilə hündürlüyə asılı. Trapeziyanın bir oturacağı 2-dir, digəri isə 10-dur. 2 üstə gəl 10, böl 2, vurulsun 5 saniyə, o da bərabərdir. 30 metr. Deməli, birinci cisim x oxu istiqamətdə 5 saniyə ərzində 30 metr yer dəyişməlidir. İkinci cisim 10 metr saniyə sürətlə düz xətti bərabər sürətlə hərəkət edir. Onda onun yer dəyişməsi bərabər olacaq. S bərabər VT, o da bərabər olacaq. 10 vurulsun 5 bərabərdir 50 metr. Və yaxud da qrafikdə qalan bu fiqurun sahəsi də yer dəyişməyə, ikinci cismin yer dəyişməsindən bərabərdir. Məlumdur ki, koordinat zaman tənliyi düz xətti bərabər təcili və bərabər sürətlə hərəkət üçün x bərabərdir, x0, üstəgəl s, x kimi yazılır. Qrafikdən göründüyü kimi bu iki cismin ikisi də eyni istiqamətdə, məsələn, x oxu istiqamətdə hərəkət edir. Onda x1 bərabər olacaq, x0, 1, üstəgəl s, 1, x, o da bərabərdir. Birinci cismin başlanğıc koordinatı hər hansı x0, 1 olsun, üstəgəl 30 metr. İkinci cismin koordinat zaman tənliyi isə x2 bərabər x0, 2, üstəgəl s, 2, x. Şəkildən də göründüyü kimi, ikinci cisim birinci cisimdən başlanğıc zamanında 40 metr irəlidədir. Onda onun başlanğıc koordinatı olacaq x0, 1, üstəgəl 40, üstəgəl s2 də olacaq 50 metr. O da bərabərdir x0, 2, üstəgəl 90 metrə. Deməli, bunlar arasındakı məsafə olacaq s bərabərdir. S2 kimi yaza bilərik. X2 çıxılsın, X1, o da bərabər. Tərəf-tərəfə çıxanda X0-lar gedər. 90-dan da 30 çıxsa 60 metr. Doğru cavab 60 metr, yəni D bəndi. Maddi nöqtəyə bir düz xətt boyunca yönəlmiş ədədi qiymətləri F1 bərabərdir 3 newton, F2 bərabərdir 4 newton və F3 bərabərdir 5 newton olan 3 qüvvə tətbiq olunmuşdur. Bu qüvvələrin əvəzləyicisinin ən böyük F max və ən kiçik F minimum qiymətlərdən hesablayın. Məlumdur ki, qüvvələr bir düz xətt boyunca eyni istiqamətdə yönəldikdə əvəzləyici qüvvə maksimum qiymət alır. Yəni, F max bərabər olacaq bu qüvvələrin ədədi qiymətlərinin cəminə, yəni F1 üstəgəl F2 üstəgəl F3, o da bərabər 3 newton üstəgəl 4 newton üstəgəl 5 newton, bərabərdir 12 newton. Deməli, qüvvələrin əvəzləyicisinin ən böyük qiyməti 12 newtondur. Bu qüvvələrdən F1 ilə F2 eyni istiqamətdə, F3 isə əks istiqamətdə yönəldikdə əvəzləyici qüvvə ən kiçik olur. Deməli, əvəzləyici qüvvənin ən kiçik qiyməti bərabər olacaq F1 üstəgəl F2 çıxılsın F3. Bu da bərabərdir. F1 ilə F2, biri 3, biri 4. 3 ilə 4 toplasaq 7, 7-dən 5 çıxsa 2 newton. Deməli, bu 3 qüvvənin əvəzləyicisindən böyük qiyməti 12 newton, ən kiçik qiyməti isə 2 newtondur. Doğru cavab B bəndi. Lift sükunətdə olduqda liftdəki sərnişinin çəkisi 600 newton olarsa, lift şaquli aşağı istiqamətdə 2 metr bölünmüş saniyə kvadrat təcili hərəkət etdikdə bu sərnişinin çəkisi necə dəyişər? Möhtərcədə J bərabərdir 10 newton bölünmüş kilogram. Lift şaquli aşağı istiqamətdə hərəkət etdikdə sərnişinin çəkisi P bərabərdir M, J çıxılsın A düsturla hesablanılır, o da bərabərdir MJ çıxılsın MA kimi yaza bilərik. Burada MJ sərnişinin lift sükunət halında olduqdakı çəkisidir. Yəni, sükunət halında sərnişinin çəkisi P0 bərabərdir MJ. Buradan da sərnişinin kütləsini hesablaya bilərik. M bərabərdir P0 bölünmüş J. O da bərabərdir
600 newton bölünsün 10 newton bölünmüş kilogram bərabərdir 60 kilogram. Deməli, lif şaqulu aşağı hərəkət etdikdə sərnişinin çəkisi MA qədər azalır. MA-nı da hesablasaq, deməli, M sərnişinin kütləsi 60 kilogramdır. M vurulsun A bərabər olacaq. 60 vurulsun 2 bərabərdir 120 newton. Deməli, lift şaqulu aşağı istiqamət hərəkət etdikdə sərnişinin çəkisi 120 newton azalır. Doğru cavab A bəndi. Dayaq üzərində tərazlıqda olan çəkisiz link qüvvədə neçə dəfə qazanc verir? Mötərizədə bölgülər bərabərdir. Məlumdur ki, linkin qüvvədəki qazancı onun böyük qolunun uzunluğunun kiçik qolunun uzunluğuna nisbətinə bərabərdir. F qüvvəsinin qolu böyükdür. Şəkildə də göründüyü kimi, F qüvvəsinin qolu 6 bölgüdür. Yük asılan yer dayaq nöqtəsindən 2 bölgü uzaqda yerləşdiyindən, deməli, yükə uyğun qol 2 bölgüdür. Deməli, F qüvvəsinin qolu 6 bölgü, yükün də qolu 2 bölgüdür. Onda qüvvədə qazanc bərabər olacaq. 6 bölünsün 2, bərabərdir 3. Doğru cavab B bəndi. Harmonik rəqs edən cismin koordinatının zamandan asılılıq tənliyi hansıdır? Mötərizədə XM rəqsin amplitudu, nü tezlik, t zamandır. Harmonik rəqs edən cismin koordinatının zamandan asılılıq tənliyi x bərabərdir, xm vurulsun, sinus 2 pi nü t şəklindədir. Doğru cavab E bəndi. Hansı fiziki kəmiyyətin BSD vahidi əsas vahiddir? A bəndi, molyar kütlə. Molyar kütlənin BSD vahidi kilogram bölünsün moldur, bu da əsas vahid deyil. B bəndi, həcm. Həcm vahidi metr kubdur BSD, onun da vahidi əsas vahid deyil. Sürətin vahidi C bəndi metr böl saniyədir, o da əsas vahid deyil. E bəndi təzyiqin vahidi paskaldır, o da 1 newton bölünmüş metr kvadratdır, o da əsas vahid deyil. D bəndi maddə miqdarının vahidi moldur, mol da BSD əsas vahiddir, əsas vahidlərdən biridir. Doğru cavab D bəndi. Sabit temperaturda doyan su buxarının kütləsinin həcmdən asılılıq qrafiki hansıdır? Doyan su buxarının kütləsi M bərabərdir, rho vurulmuş V düsturlə hesablanır. Temperatur sabit olduqda, yəni T konusu olduqda, doyan su buxarında sıxlığı müəyyən bir sabit qiymətə malik olacaq. Deməli, sıxlıq sabit olduqda, doyan su buxarının kütləsi həcmlə düz mütənasib olacaq. Doğru cavab A bəndi. Uzunluğu L0 və enkəsik sahəsi S olan çubuğun sərtliyi hansı ifadə ilə təyin olunur? Mötərizədə böyük M yung moduludur. Çubuğun sərtliyi K bərabərdir, SY bölünmüş L0 düsturiyə hesablanılır. Doğru cavab E bəndi. Nöqtəvi Q1 yükünün K nöqtəsində yaratdığı sahə intensivliyin modulu 20 mN bölünmüş kulondur. Nöqtəvi Q1 və Q2 yüklərinin K nöqtəsində yaratdığı yekun sahənin intensivliyinin modulunu hesablayın. Mötərizədə Q1 bərabərdir 2Q, Q2 bərabərdir Q, bölgülər bərabərdir. Nöqtəvi Q1 yükünün K nöqtəsində yaratdığı sahə intensivliyinin modulu Y1 bərabərdir K vurulsun, Q1 bölünsün, L1 kvadratı düsturə hesablanır. Bərabərdir. K vurulsun. Şərtə əsasən Q1 2Q-dur. Burada L1 Q1 yükündən K-ya qədər məsafədir. Şəkildən göründüyü kimi bu 3 bölgüdür. Hər bölgədə R desək, olacaq 3R-in mötərizə kvadratı. O da bərabərdir. 2K Q bölünmüş 9 R kvadratı. Şərtə əsasən Y1 intensivliyin modulu 20 mN bölünmüş kulondur. Q2 yükünün K nöqtəsində yarattığı sahə intensivliyi modulu Y2 bərabərdir. K Q2 bölünsün, R2-nin kvadratı. O da bərabər. Q2-nin yerində Q durur, K Q bölünmüş, R2-nin də yerində L kvadrat durur. Ya bu tənlikləri tərəf-tərəfə bölməklə Y2-ni hesablaya bilərik, ya da yuxarıdakı tənlikdən K Q bölünmüş L kvadratını hesablayıb aşağıda yerinə yazmaq edə bilərik. Məsələn, tərəf-tərəfə bölsək tənlikləri.
Y2 bölünsün, Y1 bərabər olacaq. K, Q bölünsün, R kvadratları gedəcək, olacaq. Y2-ni Y1-ə bölsək, 9 böl 2. Burada nə olacaq? Y2 bərabərdir. 9 bölünmüş 2 vurulsun, 20. Yəni, Y1 20-dir. Bərabər olacaq, 90 millinewton bölünmüş kubon. Q1 yükü müsbətdir. Q1 yükünün K nöqtəsindəki intensivliyi bu yüklə K nöqtəsini birləşdirən düz xətt boyunca xaricə doğru, yəni bu istiqamətdə yönəlir. Y1 intensivliyi. Q2 yükünün K nöqtəsindəki intensivliyi isə Q2 yükünü K nöqtəsi ilə birləşdirən düz xətt boyunca yenə xaricə doğru yönəlir. Bu da Y1 intensivliyidir. Bu vektorlar bir düz xətt boyunca əks istiqamətdə yönəldiyindən, deməli, buradan da Y2 yazacaq. Yekun intensivlik bərabər olacaq. Y2 çıxılsın, Y1. O da bərabərdir. 90 çıx 20, 70 millinewton bölünmüş kulon. Doğru cavab C bəndi. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi hava kondensatorunun yükünün lövhələri arasındakı məsafədən asılı qrafika hansıdır? Mötərizədə S bərabəri konstant. Müstəvi hava kondensatorunun lövhələr arasındakı gərginlik U bərabərdir, Q vurulmuş, D bölünmüş, epsilon 0 S düsturu hesablanılır. Bu düstura əsasən kondensatorun lövhələrinin yükünü hesablaya bilərik. Yəni, Q bərabər olacaq, U vurulsun, epsilon 0 vurulmuş, S bölünmüş, D-yə. Şərtə əsasən, müstəvi hava kondensatoru sabit gərginlik mənbəyinə qoşulmuşdur. Yəni, gərginlik müəyyən bir sabit qiymətə malikdir. Digər tərəfdən, məsələnin şərtində müstəvi hava kondensatorunun lövhələrinin sahəsinin müəyyən bir sabit qiymətə malik olduğu göstərilir. Yəni, S sahə sabitdir. Epsilon 0 da elektrik sabitidir. Müəyyən sabit qiymətə malikdir. Onda düsturdan göründüyü kimi, müstəvi hava kondensatorunun yükü onun lövhələri arasındakı məsafə ilə tərs mütənasibdir. Doğru cavab B bəndi. Sxemdə göstərilən qaydada sabit gərginlik mənbəyinə qoşulmuş naqillərin uzlarındakı gərginliklər arasındakı hansı münasibət doğrudur? Mötərizədə L1 bərabərdir R, L2 bərabərdir L3, o da bərabərdir 2R. Sxemdən göründüyü kimi bu 3 naqil ardıcıl birləşdirilmişdir. Ardıcıl birləşmədə naqillərdəki cərəyan şiddətləri bərabərdir. Yəni, I1 bərabərdir, I2 bərabərdir, I3, o da bərabərdir müəyyən bir sabit qiymətə. Naqilin uzlarındakı gərginlik U bərabərdir, I vurulmuş R düsturu hesablanılır. Cərəyan şiddəti sabit olduğundan, naqilin uzlarındakı gərginlik müqavimətlə düz mütənasibdir. Başqa sözlə, müqaviməti çox olan naqilin uzlarında gərginlik çox, müqaviməti az olan naqilin uzlarındakı gərginlik az olacaq. Beləliklə, naqillərin uzlarındakı gərginlik arasındakı münasibət olacaq. U2 bərabərdir U3, o da bərabərdir 2 U1. Doğru cavab C bəndi. Bir cins maqnit sahəsində hərəkət edən elektrona A nöqtəsində təsir edən Lorentz qüvvəsinin istiqamətini müəyyən edin. Şəkildən göründüyü kimi, bir cins maqnit sahəsinin induksiya xətləri nöqtələr kimi göstərilmişdir. Bu isə o deməkdir ki, induksiya xətləri şəkil müstəvisinə perpendikulyar istiqamətdə bizə doğru yönəlir. Elektronun yükü mənfidir. Lorentz qüvvəsinin istiqaməti sol əl qaydası ilə müəyyən edilir. Sol əlimizi elə yönəldirik ki, açılmış 4 barmağımız, yəni düz açılmış 4 barmağımız elektronun sürətinin əks istiqamətdə yönəlsin. B induksiya vektorları, B induksiya xətləri perpendikulyar istiqamətdə sol əlimizin ovucuna daxil olsun. Onda 90 dərəcə açılmış baş barmağımız Lorentz qüvvəsinin istiqamətini göstərəcək. Baxılan halda Lorentz qüvvəsi şəkildə, yəni çəkdiyimiz istiqamətdə olacaq. Bu istiqamətə də A bəndindəki istiqamət uyğun gəlir. Doğru cavab A bəndi. Qapalı keçirici konturla hüdudlanmış səhtdən keçən maqnit selinin zamandan asılı qrafiki verilmişdir. Konturda yaranan induksiya elektrik hərəkət qüvvəsini hesablayın.
Kondurda yerlənən induksiya elektrik qüvvəsi epsilon bərabərdir mənfi delta fi bölünmüş delta t düsürünə hesablanır. O da bərabər olacaq fi 1 çıxılsın fi 2 bölünmüş delta t bərabərdir. Fi 1 maqnit selinin başlanğıc qiyməti 50 millivebel çıxılsın fi 2 son qiymət 30 millivebel bölünsün 5 saniyə. Deməli induksiya elektrik qüvvəsinin qiyməti bərabər olacaq 4 millivolt. Doğru cavab E bəndi. Verilmiş sərğacdan keçən elektrik yükünün miqdarı Q bərabərdir 4T Coulomb qanunu ilə dəyişir. Sərğacın maqnit sahəsinin enerjisi 8 joul olarsa, onun induktivliyini hesablayın. Məlumdur ki, sərğacdan keçən cərəyan şiddəti yükün zamana görə birinci tərtib törəməsinə bərabərdir. Yük Q bərabər 4T qanunu ilə nəsə dəyişir, 4T-nin törəməsi eləyəcək 4. Deməli, sərğacdakı cərəyan şiddətinin qiyməti 4 amper olmaqla sabitdir. Yəni, sərğacdan sabit cərəyan keçir, onun da qiyməti 4 amperdir. Sərğacın maqnit sahəsinin enerjisi isə W bərabərdir, L I kvadratı bölünmüş 2 düsürə hesablanır. Buradan sərğacın induktivi L hesablasa, 2W bölünmüş I-nin kvadratı bərabərdir. Maqnit sahəsinin enerjisi 8 joul, 2 vurulsun 8 joul bölünmüş I 4, 4-ün kvadratı. 4-ün kvadratı 16 eləyir, 16-ını da 16-ya bölsək, yəni 2-nin 8-ə vuranda 16 eləyəcək, olacaq 1 Henry. Doğru cavab B bəndi. İşıq şüasının sınma bucağını hesablayın. Şəkildən göründüyü kimi, düşən şüa üfüqi səthlə 30 dərəcəli bucaq əmələ gətirir. Düşmə bucağı isə səthdə qalırılan perpendikulyarla düşən şüa arasına qalan bucaqdır. Yəni, düşmə bucağı çəkdiyimiz bu bucaqdır. Bunu alfa ilə işarə edək. Şəkildən göründüyü kimi, alfa bucağı bərabərdir. 90 çıxılsın 30, o da bərabərdir 60 dərəcə. Yəni, işıq şüası 60 dərəcəli bucaq altına düşür. Alfa bucağı ilə çəkdiyimiz bu bucaq qarşılıqlı bucaqdır. Qarşılıqlı bucaqlar bərabərdir, yəni bu bucaq da olacaq alfa. Deməli, onda sınma bucağını beta ilə işarə edəsək, beta bərabər olacaq alfa çıxılsın 20, o da bərabərdir 60 çıxılsın 20 bərabərdir 40 dərəcə. Deməli, işıq şüasının sınma bucağı 40 dərəcədir. Doğru cavab C bəndi. Vakumda yayılan işığın rəqs tezliyinin dalğa uzunluğundan asılı qrafiki hansıdır? İşığın rəqs tezliyi nü bərabərdir, S bölünmüş lambda düsturilə hesablanılır. Burada S İşığın vakumda yayılma sürətidir. İşıq vakumda 1 saniyədə 300 min kilometr məsafəyə yayılır. Yəni, S müəyyən bir sabit qiymətə malikdir. Onda düsturdan göründüyü kimi, işığın rəqs tezliyi dalğa uzunluğu ilə tərs mütənasibdir. Bu asılığa uyğun qrafik isə C bəndə göstərilib, doğru cavab C bəndi. Açıq rəqs konturunda kondensatorun tutumunu 4 dəfə artırdıqda şüalanan dalğanın dalğa uzunluğu necə dəyişər? Mötərizədə L bərabərdir konstant. Açıq rəqs konturunun şüalandırdığı dalğanın dalğa uzunluğu lambda bərabərdir, S vurulmuş T düsürə hesablanılır. Burada S elektromaqnit dalğasının vakumda yayılma sürəti, yəni işığın vakumda yayılma sürətidir. S müəyyən bir sabit qiymətə malikdir. T isə elektromaqnit dalğasının rəqs periodudur. Bərabər olacaq, S vurulsun, T-nin düsturu olacaq, 2P kök altında L induktivlik vurulsun, S tutum. Şərtə əsasən, induktivlik müəyyən bir sabit qiymətə malikdir, 2P sabitdir, S işığın vakumda yayılma sürətidir, bu da sabitdir. Deməli, elektromaqnit dalğasının dalğa uzunluğu kondensatorun baxılan halda tutumunun kvadrat kökü ilə düz mütənasib asılıqda olacaq.
Kondensatorun tutumunu 4 dəfə artırdıqda, S 4 dəfə artdıqda, 4-dən də kök 2 çıxır, onda şualınan dalğanın dalga uzunluğu 2 dəfə artar. Doğru cavab B bəndi. Fotoeffekt zamanı saxlayıcı gərginliyin verilmiş metalın səthinə düşən fotonun enerjisindən asılılıq qrafiki hansıdır? Fotoeffekt qanununa əsasən yaza bilərik ki, fotonun enerjisi Y bərabərdir, A çıxış, üstəgəl YK. Yəni, düşən fotonun enerjisi elektronu metaldan qoparmaq üçün işə sərf olunur və yerdə qalan enerji də elektrona kinetik enerji verməyə sərf olunur. O da bərabər olacaq A çıxış, üstəgəl YK-nın yerinə YU saxlayıcı yaza bilərik. Sonuncu düsturdan saxlayıcı gərginliyi müəyyən etsək, bərabər olacaq Y çıxılsın A çıxış bölünmüş elementar yükü, yəni elektronun yükü. Bu ifadədən göründüyü kimi, düşən fotonun enerjisi çıxış işindən böyük və çıxış işinə bərabər olduqda fotoeffekt hadisəsi baş verə bilir. Düşən fotonun enerjisi çıxış işindən kiçik olduqda isə fotoeffekt hadisəsi baş vermir. Düşən fotonun enerjisi çıxış işindən nə qədər çox olarsa, qopan fotoelektronların kinetik enerjisi bir o qədər çox olacaq və saxlayıcı gərginliyin qiymətdə çox olacaq. Başqa sözlə, saxlayıcı gərginliyin qiyməti fotonun enerjisindən xəttə asılı olacaq. Bu asılığa uyğun qrafikdə D bəndində göstərilmişdir. Doğru cavab D bəndi. Verilmiş metal katod üzərinə enerjisi 9 elektron volt olan işıq şüası düşür. Anodda çatan fotoelektronların maksimal kinetik enerjisi 4 elektron volt olarsa, katod maddəsinin çıxış işini hesablayın. Fotoeffekt üçün Einstein tənliyinə əsasən, düşən fotonun enerjisi elektronu katoddan qoparmaq üçün görülən işə və elektrona başlanğıc kinetik enerji verilməyə sərf olunur. Deməli, Y bərabər olacaq. A çıxış üstəgəl YK0. Burada YK0 elektronun katoddan qopan andakı kinetik enerjisidir. Sxemə fikir versək görəcəyik ki, katod cərəyan mənbəyinin müsbət qütbünə, anod isə mənfi qütbünə birləşib və elektrik sahəsinin intensivliyi də müsbətdən mənfiyə doğru yönəlir. Katoda çünki müsbət, anoda mənfi potensial verilib, tərs qoşulub. Elektrik sahəsinin Y intensivliyi də müsbətdən mənfiyə doğrudur və elektrona təsir edən qüvvə də intensivliyin əksi istiqamətdə yönələcək. Çünki elektronun yükü mənfidir. Deməli, qüvvə intensivliyin əksi istiqamətdədir. F bərabərdir, mənfi Y-yə olduğundan. Başqa sözlə, elektrik sahəsi elektronu tormozlayır. Sahənin gördüyü iş mənfi olduğundan A bərabərdir, mənfi Y-U yazacaq. Digər tərəfindən, görülən iş kinetik enerjinin dəyişməsinə bərabərdir. Bərabərdir yazacaq. YK çıxılsın, YK 0. Burada YK anoda çatan andakı elektronun kinetik enerjisi, YK 0 isə elektronun katoddan qopan andakı kinetik enerjisidir. Bu iki bərabərlikdən alacaq ki, YK 0 bərabərdir, YK üstə gəlinsin, YU bərabərdir. YK anoda çatan anda fotoelektronun maksimal kinetik enerjisi. Şərtə əsasən bu 4 elektron voltdur. Üstə gəl, mənbəyin sıxaclarındakı gərginliyi 3 volt olduğundan YU-da 3 elektron volt eləyəcək. Bərabərdir 7 elektron volt. Y bərabərdir A çıxış üstə gəl YK0 düsturundan da çıxış işini hesablaya bilərik. Buradan A çıxış bərabər olacaq. Y çıxılsın, Y, K, 0. Bərabərdir. Y burada metal katod üzərinə düşən işığın enerjisidir. Yəni, fotonların enerjisidir. Bu, 9 elektron voltdur. 9 elektron volt çıxılsın. Y, K, 0 da katoddan qopan andakı elektron kinetik enerjisi 7 elektron volt. O da bərabər olacaq. 2 elektron volt. Doğru cavab A bəndi.
Bir-biri ilə qarşılıqlı təsirdə olan 3 ədəd yüklü metal sfera dielektrik səth üzərində sükunətdədir. İki sferası bir sferasını 40 mN qüvvə ilə itələyir. Üç sferasını isə 60 mN qüvvə ilə cəzb edir. İki sferasına təsir edən sükunət sürtünmə qüvvəsinin qiymətini hesablayın. Şərtə əsasən, iki sferası bir sferasını 40 mN qüvvə ilə itələyir. Yəni, bir sferasına iki tərəfindən təsir edən qüvvə 40 mN olmaqla sola doğru yönəlir. Newtonun üçüncü qanununa görə təsir əks təsirə bərabərdir. Yəni, bir sferasda iki sferasını qiymətcə həmən qüvvəyə bərabər istiqamətcə əks qüvvə ilə itələyir. Yəni, ikinciyə təsir edən qüvvə F2-1, F1-2-nin əksinə yönəlib qiymətcə ona bərabərdir. Yəni, F2-1 bərabərdir, F1-2 bərabərdir 40 mN. Şərtə əsasən, İki sferası, üç sferasını 60 mN qüvvə ilə cəzb edir. Yəni, 3-ə iki tərəfindən təsir edən qüvvə 3-ə iki tərəfindən sağdan sola doğru yönəlir. Yenə Newtonun üçüncü qanuna görə təsir əks təsirə bərabərdir. Onda üçüncü sferada ikincini qiymətcə həmən qüvvəyə bərabər istiqamətcə isə onun əksinə yönəlmiş qüvvə ilə cəzb edəcək. Yəni, ikinciyə təsir edən qüvvə üçüncü tərəfindən soldan sağa doğru yönəlir və belə istiqamətdə yönəlir. Deməli, ikinci sferiyə, üçüncü sferə tərəfindən təsir edən qüvvə F2-3 bərabərdir, F3-2 o da bərabərdir, 60 mN. Bu qüvvələr bir düz xətt boyunca sağa doğru yönəldiyindən bu qüvvələrin əvəzləyicisi olacaq. Deməli, F2-1 üstəgəl F2-3 bərabərdir. 40 mN üstəgəl 60 mN, 100 mN. Sfera sükunətdə olduğundan, yəni iki sferası sükunətdə olduğundan, onda bu sferaya qiymətcə 100 Newtona bərabər sükunət sürtünmə qüvvəsi təsir edir və bu qüvvə sükunət sürtünmə qüvvəsi, F sürtünmə qüvvəsi bu iki qüvvələrin əksinə doğru yönəlmiş. Deməli, sükunət sürtünmə qüvvəsinin qiyməti olacaq 100 mN. Doğru cavab E-bəndi. Hansı ifadələr doğrudur? Ampermetr 1. Gərginliyi ölçür, 2. Cəryan şiddətini ölçür, 3. İşlədiciyə arzıl qoşulur, 4. İşlədiciyə paralel qoşulur. Məlumdur ki, ampermetr cəryan şiddətini ölçür, yəni ikinci ifadə doğrudur. Bir də ampermetr işlədiciyə arzıl qoşulur, yəni üçüncü bənddə göstərilən ifadə doğrudur. Beləliklə, doğru cavab olacaq 2 və 3 C bəndi. Çöküş sferik və qabarıq sferik cüzgülər üçün Euler-Venn diaqramında uyğun ifadələri yazın. Birinci, baş fokusu həqiqidir. Məlumdur ki, çöküş sferik cüzgünün baş fokusu həqiqidir. Deməli, bir gedir sol tərəfə. İkinci, baş fokusu möhümidir. Qabarıq sferik cüzgünün baş fokusu möhümidir. İki gedir sağ tərəfə. Fokus məsafəsi sferik cüzgünün əyinlik radiusunun yarısına bərabərdir. Hər iki cüzgüdə fokus məsafəsi cüzgünün əyinlik radiusunun yarısına bərabərdir. Deməli, 3 gedir ortaya. Cüzgünün əyrilik mərkəzində olan cismin xəyalı həqiqi tərsinə çevrilmiş və özü boydadır. Çöküş sferik cüzgüdə cüzgünün əyrilik mərkəzində olan cismin xəyalı həqiqi olur, tərsinə çevrilmiş olur və özü boyda alınır. Deməli, 4 də uyğun gəlir sola. Beləliklə, doğru cavab C bəndidir. Açar sözlərdən uyğun ardıcılıqla istifadə edərək mətni tamamlayın. Açar sözlər 1-ci bənövşəyi, 2 qırmızı, 3 dispersiya spektri, 4 işığın dispersiyası. Mühitin sındırma əmsalının düşən işığın tezliyindən, yəni dalğa uzunluğundan asılı olması işığın dispersiyasıdır. 1-ci boşluğa uyğun gəlir 4. Ağ işığın üçüzlü şəffaf şüşə prizmadan keçdikdə ayrıldığı görünən 7 rəngli tərkib hissə adlanır dispersiya spektri. 2-ci boşluğa uyğun gəlir 3. Monoxromatik bir rəngli şüa adlandırılan rəngli şüalardan ən çox sınan
bənövşəyi, üçüncü boşluğa 1, ən az sınan isə qırmızıdır. Ən axırıncı boşluğa da uyğun gələcək 2. Beləliklə, cavab kartında cavab arzu olaraq 4, 3, 2, 1 şəklində kodlaşdırılır. Suda tarazlıqda olan eyni həcmli 1 və 2 cisimlərinə təsir edən Arximet qüvvələri, F Arximet və suyun göstərdiyi orta təzyiqlər, P arasındakı hansı münasibət doğrudur? Bölgülər bərabərdir. Suyun daxilində olan cismə təsir edən Arximet qüvvəsi, F Arximet bərabərdir. Rho su vurulsun, V cisim vurulmuş, J düsürə hesablanılır. Şərtə əsasən cisimlərin həcmləri bərabərdir, yəni V1 bərabərdir V2. Onda suyun daxilində olan bu cisimlərə su tərəfindən göstərilən Arximet qüvvələri də bərabər olacaq. Deməli, birinci bənddə göstərilən ifadə doğrudur. Suyun daxilində olan cismə suyun göstərdiyi təzyiqi isə P bərabərdir. Rho su vurulsun, J vurulmuş, H düsürə hesablanılır. Onda P1, birinci cismə suyun göstərdiyi orta təzyiq qüvvəsi P1 bərabərdir. Rho, J, H1. H1-in də yerində olacaq. Rho, su, J vurulsun 3H. P2 bərabərdir. Rho, su, J vurulsun H2. O da bərabərdir. Rho, su vurulsun, J vurulsun H. Bu ifadədən göründüyü kimi P1 də bərabərdir. 3, P2. Yəni 6-cı bənddə göstərilən ifadə doğrudur. Beləliklə doğru cavab 1 və 6 kimi qollaşdırılır. 5 mol 1 atomlu ideal qaz izobar qızdırıldıqda 4 kilojoul iş görür. Bu proses zamanı qazın temperaturu neçə kelvin artır? Möhtərcədə R bərabərdir 8 joul bölünmüş, mol vurulmuş kelvin. İzobar prosesdə ideal qazın gördüyü iş A bərabərdir nü, R, delta T düsturə hesablanılır. Bu düsturdan temperatur dəyişməsini hesablasaq, delta T bərabər olacaq A bölünmüş New R. Uyğun kəmiyyətlərinin qiymətlərini yerinə yazmaqla qazın temperatur dəyişməsini hesablaya bilərik. Onda delta T bərabərdir. A 4 kilojoul, yəni 4 vurulsun 10 üstü 3 joul, bölünsün New 5 mol, vurulsun R də 8. O da bərabərdir 100 kelvin. Doğru cavab 100. Vakum diodunun katodundan 4 saniyə ərzində 5 vurulsun 10 üstü 18 sayda elektron çıxır. Doyma cəryan şiddətini amper ilə hesablayın. Möhtərcədə elementar yük bərabərdir 1.6 vurulsun 10 üstü mənfi 19 kulon. Doyma cəryan şiddəti I bərabərdir Q bölünmüş T düsturə hesablanılır. O da bərabərdir N vurulsun E bölünmüş T. Burada E T zaman müddətində katodu tərk edən elektronların sayıdır. Uyğun cəmiyyətlərin qiymətlərini yerinə yazmaqla cəryan şiddətini hesablaya bilərik. N-in yerində yazırıq 5 vurulsun 10 üstü 18 vurulsun elementar yük 1.6 vurulsun 10 üstü mənfi 19 kulon bölünmüş 4 saniyə. O da bərabərdir 0.2 amper. Doğru cavab 0.2. Uyğunluğu müəyyən edin. Cismə təsir edən əvəzləyici qüvvə ilə cismin sürəti arasındakı bucaq 1-ci 60 dərəcə olduqda, 2-ci 90 dərəcə olduqda, 3-cü 120 dərəcə olduqda A bəndi əvəzləyici qüvvə mənfi iş görür, B bəndi əvəzləyici qüvvə müsbət iş görür, C bəndi əvəzləyici qüvvənin gördüyü sıfıra bərabərdir, D bəndi cismin kinetik enerjisi dəyişmir, E bəndi cismin kinetik enerjisi azalır. Məlumdur ki, əvəzləyici qüvvənin gördüyü iş ümumi halda A bərabərdir, F vurulmuş, S vurulsun, kosinus alfa, o da bərabərdir, delta, Y, K düsturə hesablanır. Burada alfa sürət vektoru ilə əvəzləyici qüvvə vektoru arasında qalan bucaqdır. Birinci, alfa bərabərdir 60 dərəcə, yəni bucaq iti bucaqdır. Kosinus 60 dərəcədə müsbət qiymət alır. Deməli, əvəzləyici qüvvənin gördüyü iş müsbətdir və cismin kinetik enerjisi müsbət olacaq. Yəni, artacaq. Kinetik enerjinin dəyişməsi müsbətdir, cismin kinetik enerjisi artır. Beləliklə, 1-ə uyğun gələcək B bəndi. İkinci, alfa bərabərdir 90 dərəcə. Alfa 90 dərəcə olduqda
Kosinus alfa sıfıra bərabərdir. Onda əvəzləyici qüvvənin gördüyü işdə sıfırdır. Deməli, 2-yə uyğun gələcək C bəndi. Əvəzləyici qüvvənin gördüyü iş sıfır olanda delta YK da sıfır olur. Yəni, kinetik enerji dəyişmir. Eyni zamanda 2-yə uyğun gələcək D bəndindəki ifadə. Üçüncü, alfa bərabərdir 120 dərəcə. Yəni, bucaq kör bucaqdır. Onda kosinus alfa sıfırdan kiçik olur. Əvəzləyici qüvvənin gördüyü iş mənfi olacaq. Deməli, əvəzləyici qüvvə mənfi iş görür. 3-ə uyğun gələcək A bəndi. Eyni zamanda bu halda cismin kinetik enerjisi azalır. 3-ə eyni zamanda uyğun gəlir Y bəndi. Beləliklə, cavab kartında doğru cavab belə işarələnməlidir. 1-ə B, 2-yə CD, 3-ə A-yı. Uzunluğu 1 metr olan ipin ucuna bağlanmış kürəcik şaquli müstəvidə bərabər sürətlə fırladılır. 10 saniyə ərzində 5 dövr edən kürəciyin sürətinin modulunu metr bölünmüş saniyə ilə hesablayın. Mötərizədə pi bərabərdir 3. Baxılan halda kürəciyin sürəti v bərabərdir 2 pi r vurulsun, böyük m bölünmüş t düsturuna hesablanılır. Bərabərdir 2 vurulsun pi 3, r çevrənin radiusudur. Baxılan halda radius ipin uzunluğuna bərabərdir, yəni R 1 metrdir, vurulsun. Böyük N dövrlər sayı 5 bölünmüş 10. Beləliklə, V bərabər olacaq. 2-ni 5-ə vursa 10, 10-dan 10 gedər, qalar 3 metr bölünmüş saniyə. Doğru cavab 3. Sabit gərginlik mənbəyinə qoşulmuş rezistor 0 dərəcə Selsiyədən 150 dərəcə Selsiyəyə qədər qızdırılır. Rezistordan keçən cərəyan şiddətinin temperaturdan asılı qrafikini çəkin. Mötərizədə cavabınızı əsaslandırın. Ohm qanununa əsasən, rezistordan keçən cərəyan şiddəti gərginlikdə düz müqavimətlə tərs asılıqdadır. Yəni, I bərabərdir U bölünmüş R. Digər tərəfdən, rezistorun müqaviməti temperatur artdıqca xəttdə artır. Yəni, yazacaq I bərabərdir, U bölünmüş R-in yerində R0 vurulsun, 1 üstə gəl, alfa, delta T və yaxud da T yazma olur. Burada U bölünmüş R0 rezistordan keçən cərəyan şiddətinin 0 dərəcə Selsiyədəki qiymətdir. Yazırıq I0 bölünmüş, 1 üstə gəl, alfa, T. Bu asılığa uyğun qrafiki çəksək, deməli, I-nin T-dən asılığı. 0 dərəcə Selsiyədə cərəyan şiddəti müəyyən bir I0 qiymətinə malikdir. Temperatur artdıqca cərəyan şiddətinin qiyməti tərs mütənasib azalır müəyyən qiymətdən başlayarak. Proton intensivlik xətləri istiqamətində birinci elektrik sahəsinə daxil olur. Bu sahədə protonun necə hərəkət etdiyini yazın. Mötərizədə cavabınızı əsaslandırın, digər təsirlər nəzərə alınmır. Proton müsbət elementar yükə malikdir. Yəni, protonun yükü Q proton bərabərdir müsbət eyyə. Protona bir cins elektrik sahəsi tərəfindən təsir edən qüvvə elə intensivlik vektoru istiqamətdə yönələcək. Çünki protonun yükü müsbətdir. Müsbət yüklü zərrəciyə təsir edən qüvvə elə intensivlik vektoru istiqamətdə yönəlir. Bir cins elektrik sahəsinin bütün nöqtələrində elektrik sahəsinin intensivliyinin qiymət və istiqaməti dəyişmədiyindən, əvəzləyici qüvvənin də qiymət istiqaməti dəyişmir və əvəzləyici qüvvə MA bərabər olacaq YYY, burada Y elementar yük, böyük Y də elektrik sahəsinin intensivliyidir. Buradan protonun təsirini hesab olsaq, A bərabərdir, kiçik Y, böyük Y bölünmüş M. Elektrik sahəsinin intensivliyi bütün nöqtələrdə eyni qiymətə malikdir. Protonun yükü kütləsi dəyişmədiyindən proton bu sahədə bərabər təcili hərəkət edəcək. Sürət və əvəzləyici qüvvə, yəni təcil eyni istiqamətdə yönəldiyindən proton bir cins elektrik sahəsində düz xəttli bərabər yeyinləşən hərəkət edəcək. Yəni V bərabərdir V0 üstə gəl AT, A-nı da yerinə yazırıq. Kiçik Y, böyük Y bölünsün M vurulmuş T. Beləliklə, proton bir cins elektrik sahəsində düz xəttli bərabər yeyinləşən hərəkət edir. Samir uzunluğu 1 metr olan ipin ucuna bağladığı kürəciyi şaquli müstəvidə bərabər sürətlə fırladır.
Kütləsi 200 qram olan kürəcik 10 saniyə ərzində 5 dövr edir. Kürəciyin sürəti şaqulu aşağı yönələn anda ip qırılır. Mötərzədə havanın müqaviməti nəzərə alınmır. J bərabərdir 10 metr bölünmüş saniyə kvadratı, pi bərabərdir 3. Situasiyanın birinci tapşırığı. İp qırılan anda kürəciyin sürətinin modulunu və metr bölünmüş saniyə ilə hesablayın. Kürəciyin sürətinin modulu baxılan halda V bərabərdir 2 pi R vurulsun, M bölünmüş T düsturu ilə hesablanılır. Bərabərdir 2 vurulsun pi 3. Burada R çevrənin radiusudur. Baxılan halda çevrənin radiusu ipin uzunluğuna bərabərdir. Yəni R 1 metrdir. Vurulsun. Böyük N dövrlər sayı 5 dövr. Kiçik T də zaman müddətdir. 10 saniyə. Buradan da alınır ki, V bərabərdir. 2-ni 5-ə vursa 10, 10-dan 10 gedər. Qalar 3 metr bölünmüş saniyə. Doğru cavab 3. Situasiyanın ikinci tapşırığı. İp qırılan andan etibarən kürəciyin yer səthinə çatana qədər kinetik enerjisinin zamandan asılı qrafikini çəkin. Mötərzədə cavabınızı əsaslandırın. Şərtdən göründüyü kimi, kürəciyin sürəti şaqulu aşağı yönələn anda ip qırılır. Kürəcik şaqulu aşağı istiqamətdə ağırlıq qüvvəsinin təsiri altında hərəkət edir. Havanın müqaviməti nəzərə alınmadığından ağırlıq qüvvəsi əvəzləyici qüvvədir. Başqa sözlə, MJ bərabər olacaq MA, buradan da alınır ki, M nərəkədir, A bərabərdir J, o da bərabərdir konus. Kürəcik şaqulu aşağı istiqamətdə düz xəttli bərabər təcili hərəkət edir. Sürət və təcil eyni istiqamətdə yönəldiyindən kürəciyin sürət zaman tənliyi V bərabər olacaq V sır üstəgər JT-yə. İxtiyari zaman anında kürəciyin kinetik enerjisi YK bərabərdir M bölünmüş 2 mötərzədə V-nin yerinə yazacaq V sıfır üstəgər JT-nin kvadratı. Çünki kinetik enerji M bölünmüş 2 vurulsun V kvadratı sürə hesablanır. Buradan da alınır ki, YK bərabərdir. M V 0 kvadratı bölünmüş 2. Üstə gəl, M bölünmüş 2 vurulsun. 2 V 0 JT. Üstə gəl, M bölünmüş 2 vurulsun. J kvadratı, T kvadratı. Bu asılığa uyğun qrafiki çəksək, kinetik enerjinin zamandan asılı qrafikini çəksək, bu, sonuncu ifadədən görünür ki, T bərabər 0 olanda kinetik enerji MV 0 kvadratı bölünmüş 2-yə, yəni YK 0-a bərabərdir müəyyən. Yəni, başlanğıc zamanında cismin kinetik enerjisi var. Və bu asılılıq da parabolda olacaq. Deməli, kinetik enerjinin zamandan asılığı müəyyən qiymətdən başlayaraq zamanın kvadratı ilə mütənasibdir. Situasiyanın sonuncu tapşırığı. İp qırıldıqdan sonra 2-ci saniyənin sonunda kürəciyin yer səthindən hündürlüyünü metr ilə hesablayın. Kürəciyin yer səthindən hündürlüyünü hesablamaq üçün əvvəlcə Y oxunu şaqulu yuxarı istiqamətdə yönəldək. Y oxu. Yer səthi olsun 0-cı koordinat. İp qırılan anda kürəciyin koordinatı olsun Y0. Şəkildən göründüyü kimi Y0 31 metrdir. Y0 31 metr. Belə ki, çevrənin aşağı nöqtəsindən yer səthinə qədər olan məsafə 30 metr, ipin də uzunluğu 1 metr olduğundan Y0 olacaq 31. Onda koordinat zaman tənliyi olacaq. Y bərabərdir. Y0 çıxılsın, V0T çıxılsın, JT kvadratı bölünmüş 2. Belə ki, sürət Y oxunun əksinə yönəldiyində onun proyeksiyası mənfidir. J də şaqulu aşağı istiqamətdə yer səthinə perpendikulyardır. Onun proyeksiyası mənfi olacaq. Uyğun kəmiyyətlərin qiymətlərini yerinə yazsaq, Y bərabərdir. Y0-ın yerində olacaq 31 çıxılsın. V0 situasiyanın birinci tapşırığına hesablanılıb. 3 metr bölünmüş saniyədir. T 2 saniyə çıxılsın. 10 bölünmüş 2 vurulsun. 2-nin kvadratı. 31-dən 6 çıxsan 25. Burada da eləyəcək 20. Y də bərabər olacaq. 25-dən 20 çıxsaq 5 metr. Doğru cavab 5.